bilirsiniz bu şənbe nə gündür? Mozambik'in müstəqillik günü. Yox, Aydanın ad günüdür. Ona hədiyə almalıyıq. Gəlin internetdə axtaraq. O hər şeyi bəyənmiş. Bu pis deyil. Yaxşıdır. Məncə bu onun xoşuna gəlmir. Yox, yox, bu nədir? Buna baxın. Mənim xoşuma gəlir. Onun xoşuna gəlmir. Voxel-dən sərfəli qiymətə yüksək sürətli mobil internet. İndi siz internetdə daha çox vaxt keçirə bilərsiniz. Tapdıq. Nəhayət ki. Razıyam. Bu ki mənim həmişə gözlədiyim hədiyədir. Amma bu nədir? Voxel, daha yaxın olaq.